Ariflər belə bir bənzətmə deyirdi. Görürsən, qaranlıq bir yerdəsən, yolu görmürsən, birdən bir ildırım çaxır, işıqlanır, ətrafı görürsən, gözün işıqlanır, cəzbə odur. Cəzbə budur ki, insanın içindən bir işıq qalxır, işıq saçır və sən zülmətin içində yolu görürsən, səni o işıq aparır, Allahın göndərdiyi o nur aparır, onda sənin həyatın dəyişir. Bir dənə söz də deyim haşiyə kimi, yadınızda qalsın, faydalıdır da bu. Adətən deyirlər ki, bu cəzbə adətən sübh vaxtı. Sübh vaxtı, yəni sübh azanından qabağa deyirlər. Hədislərdə sübh görsə, sübh səhər gün çıxan deyil. Sübh vaxtı, yəni azandan qabaq. Sübh odur, səhər. Hədislərdə səhər gedir o. Sübh o mənada. Səhər, yəni o vaxt. Səhər vaxtı adətən o nur qəlblərə saçır. Səhər vaxtı. Allahın feyzi üçün vaxt yoxdur. Daimul feyzdir. Hər an Allahdan feyz nazil olur. Amma o feyzi qəbul edən biz deyilik. O feyzi qəbul eləməyin bəzi vaxtlar var ki, bizim ruhumuz hazırdır, daha rahat qəbul eləsin o feyzi. Mən sizə bir söz deyim. Kim Allah yolunda nə əldə edibsə, səhər əldə eləyib. Kim Allah yolunda nə əldə eləyibsə, səhər əldə eləyib. Sübh namazından qabaq. Ən azı, mən bunu deyim sizə, 5 dəqiqədə tez dura bilsəz, hətta deyiblər ki, ibadətə halın yoxdur, dur, oyan, 5 dəqiqə gözlə. Yenə də o vaxt sənin ruhun qəbul eləmək qabiliyyəti çoxdur, feyzi qəbul eləmək qabiliyyəti. Gözümüz açıq olsun, yəni bacardığımız qədər. Gözümüz həmin vaxtda açıq olsun. Oyanmağın özü hətta ibadət eləyə bilməsə belə, 2 rükət namaz da qılsa daha yaxşı. Eləyə bilməsə belə, yaxşıdır. Oyanmağı yaxşıdır. Əhl-i beyt haqqında danışanda dillə bir dəfə səhər olmadı ki, onların gözü yuxuda olsun. Biz kimin dalıca gedirik? O kəslərin dalıca gedirik, onlardır bizə nümunə. Heç olmadı ki, onlar əl-əl-əs-salam axırıncı gecəsində baxdı, o sübh vaxtına, səhər vaxtına kələ dan yeri ağarmamışdı. Heç zaman olmadı ki, sən ağarasan, mənim gözüm yuxuda olsun. Heç zaman belə bir mənzərə olmadı, heç zaman. Hətta bura qədər deyiblər ki, buna diqqət çəkmək üçün deyiblər ki, hətta oyana bilməsən belə, yatanda ki, saat qoyursan ki, oyanmaq üçün, saati o vaxtda qoy və niyyət elə ki, inşallah duraram. Arzulat, bu niyyətlə yat, dura bilməsən də, yazarlar sən onun savabını. O qədər mühümdür ki, niyyəti də çox mühümdür. Niyyəti də. Yəni, fərqi var da, bir adam yatır bu niyyətlə ki, sübhə duraram. Bir adam yatır bu niyyətlə ki, 12-də duraram. Sübhə də ki, inşallah zöhürdən 5 dəqiqə qabaq mənim sübh vaxtımdır. Bəzi adamlar üçün. Mən keçmişdə sizə danışmışam bunu. Bizim bir tanışımız var. Sonra da namaz qılmadı, əlhəmdülillah. Deyirdi ki, səhər duranda da deyir, mən qılmıram sübh namazını. Deyirəm, niyə deyir, nəsə ürəyimə yatmır, öyrəşmişəm günü ortadan qabaq qılmağı. Oyaqdır, məsələn, göz görə-görə gün çıxır, qılmır namazı. Bu şəkildə olmayan insan niyyət eləsə ki, mən durum gecə namazına, gecə ibadətinə, yuxuya qalsa belə, sübhə dursa belə, Allah o qədər dəyər verir bu işin niyyətinə ki, deyir, yatdığı vaxtın hamısını ibadət yazır və gecə ibadətinin savabını ona yazır. Gecə ibadətinin savabını yazır. Əllamə Təbətəbayi deyir, cavan vaxtım idi, Nəcəfə gəlmişəm, tələbəyəm. Əllamə Təbətəbayi bir üstə Təbrizlidir. Təbrizlidir, Nəcəfdə təhsil alıbdır, Nəcəfdə oxuyub. Deyir, gəldim Nəcəfə, tez kəsi tanımıram, qəribəm bu şəhərdə, getdim Həzrət Əlinin zərihindən yapışdım, dedim, ağa, mən bu şəhərdə qəribəm, özün lütf elə, nəzər elə, mənə yol göstər burada, mən bilmirəm neyiniyim, necə eləyim, özün mənə sahib ol, özün mənə elə adamlar çıxart, gəlimdən tutsun, mənə kömək eləsin, dua elədim, dirilə, duam ağzımdaydı, bir nəfər çiğnimə əlini vurdu, çöndüm, baxdım, gördüm ki, bir ruhanidir, sonradan bildim ki, Allahımə Seyid Əli Qazidir, əlini vurdu çiğnimə və birinci söz ki, mənə sonra tələbəsi olurdu onun, irfan yolunu onun üstadlığı ilə gedir. Birinci söz ki, mənə dedi ki, oğlum, övladın, tələbən tanımıram onu, dünyada istəyirsən gecə namazı qıl, ahirətdə istəyirsən gecə namazı qıl.
İstəyirsən dünyada nəsə əldə eləyəsən, gecə ibadət elə, istəyirsən ahirətdə nəsə əldə eləyəsən, nə əldə eləmək istəyirsən, dünya və ahirət nəsə xeyrindən gecə ibadətindədir o. Yəni, Əllamə Qazinin mənə ilk nəsiyyəti idi, bizim başlandı onunla münasibətimiz ta o apardı Əllamə Təbətəbayını hansı zirvəyə. Hansı yerə çatdırdı ki, Əllamə özü, ikisi də böyük məqam sahibidir ki, ustadı öz yerində Əllamə Təbətəbayda onun elə yolu ilə gedən bir dəyərli alim idi. Bütün Allah dostları bir yerə çatıblar gecə ibadəti ilə. Xüsusi hədiyələr var Allahın, saxlayır o vaxtda. O vaxtda xüsusi hədiyələr paylanır. Adamda bir iştah yaransın onun üçün. Mən harada bunu danışdım, yadımdan çıxıb, deyir, bir alimdir. Ariflər adətən başqalarına əziyyət verməz. Mən neçə dənə arifin həyatımda oxumuşam, deyir, gecə namazına duranda ayağını yavaş-yavaş qoyur, suyu yavaş açır ki, heç-heç narahat olmasın bu şəkildə. Adətən belə edilir. O ki, cəmatın üstünə çox qışqırdı, bil ki, o çox şey adam. Başladı, bunu niyə eləmirsən, onu niyə eləmirsən, bil ki, o çox özü dərin adam deyil. Cəmatdan çox tələb eləyən. Nəysə, bundan çıxmayan iş bir gün oğluna deyir, dur, gedək hərəmə. Nəcəfdə. Oğlu deyir, ata qoy yatım mən. Belə də deyən deyilər, nəsə bir gün. Dur, gedək də dur. Deyir ki, ata qoy icazə ver yatım. Deyir, axı bir dəfə səndən ata kimi xahiş edirəm, dur, gedək Həzrət Əlinin hərəminə. Deyir, durur, bu da atası deyib, ədəbsizliyə olmasın, dəstəmaz alır, əsniyə-əsniyə yol gedir, düşüb atasının dalca gedir. Gedəndə görür ki, yolda da həmkə orada insanlar var, dilənçilik eləyir, nəsə istəyir filan. Deyir ki, bu onları görür atasına, deyir ki, gör bu soyuq havada, bu qış gecəsində bunlar gəlib bu vaxtda burada oturublar, ata, gör nə vəziyyətdədirlər. Deyir, dayanır, deyir, oğlum bunları görürsən, bunlara kimsə söz verməyib ki, gəl yolda dayan, əl uzat, mən sənə kömək eləyəcəm, düzdür deyir. Bu ümidlə çıxıblar ki, bəlkə keçənlərdən biri nəsə versin. Sənin Allahın səni hər gecə çağırır, söz verir ki, gəlsən verəcəm, əl boş qaytarmayacam. Sən bu dilənçilərin o yoldan keçənə ümid elədiyi qədər Allahı ümid eləmirsən. Deyir, oğlum da hərəmə getməyə bilərsən, qayıt, get, yat. Mən elə bunu istəyirəm sənə göstərim, bir dəfə. Deyir, vəssalam, onunla o, deyir, ömrünün axırınacan gecə ibadətini tərk eləmir. Gəqin o ata arifdə bilir ki, bir dəfə bu evlada bunu. Sonra heç deyir, yəni sabah səninlə işim yoxdur, özün bilərsən. Zorla olmaz ki, özün bilərsən. Mən sənə bunu çatdırmaq istədim ki, bax, vəziyyət belədir. Ondan sonra deyir, mən ömürlük o ibadəti tərk eləmədim. Allahın cazibəsinə düşsən, bunu harşiyə kimi dedim, amma süb vaxtı yaxşıdır. Allah özü insanı aparacaq. Neyniyək ki, Allahın o cazibəsinə düşək? Mən cavabımı bilmirəm. Mən açıq deyirəm ki, cavabımı bilmirəm. Neynəməliyik ki, o cazibənin təsirinə düşək, Allah bizi aparsın? Soruşsalar, mən bilmirəm. Heç kəs də bilmir. Zəlikə fədlullah yutihi mən yəşə. Bu, Allahın fəzlidir, istədiyinə verir. Bu, Allahın fəzlidir. Allahın əlindədir. Meyyarlar bizim əlimizdə deyil. Allah birini bəyəndi, bəyəndi. Necəsə bəyəndi. Qaydalarını bilmirik ki, bunu eləsən mütləq Allahın cazibəsinə düşəcəksən. Bilmirəm, misallar deyim, bəlkə bəxtimizə düşsün. Demirəm, bizdən asıl deyil. Meyyarı aydın deyil. Bilmirik. Bəzən ürək sınır bir dəfə. Gözdən bir dənə yaş çıxır və salam. Həyat dəyişir. Bəzən bir səcdə Mən bir alimin həyatının sözündərinin içində görmüşəm. Deyir, bir dənə səcdə eləyərsən, keçmişdə itirdiklərinin hamısını kompensasiya eləyər. Yəni, bu nə deməkdir? Məsələn, mənim 50 yaşım var, məsələn, günah içində yaşamışam. Deyir, bir səcdə nəticəsində belə olar ki, elə bilsən, 50 ilin hər dəqiqəsini ibadətdə keçirmişsən. Həyatda belə bir dəyişiklik ola bilir. Belə bir anlar olur həyatda. Bəzən görürsən, Quran oxuyarsan, bir ayə səni dəyişər. Oğru yox idi, damın üstündə idi. Damın üstündədir ki, tullansın, hasarın üstündə. Tullansın oğurluq eləmək, içəridə Quran oxudular ki, vaxtı çatmadı möminlərin Allah qorxusundan ürək titrəsin. Elə orada dedi, çatdı, vaxtı çatdı. Vaxtı çatdı, ömrünün yarısını oğru kimi yaşadı, yarısını arif kimi. Bir ayə ilə görsən, olur da belə də olur. Belə olur.
Yaxud da görsən kiminsə əlindən tutursan, hacətini yerinə yetirirsən, Allah da sənə ömürlük dəyişir. Mərhum Üstad Fatiminiyə təzə rəhmətə getdi, o da Təbrizdə alimlərdəndir. Çox isti, pak nəfəsi vardı. O deyir ki, bir həz kərvanı idi, yola düşmüşdü, deyir. Bir nəfər çox bədəxlaq, köbud adam idi. Elə belə təsadüfən gəlib düşmüşdü. Nəsə uzun danışır, vaxt yoxdur, mən vaxt almaq istəmirəm. Bir dənə bir zəvvara deyir, çay gətirir, verir. O çay gətirməklə qəlbinə nur gəlir, deyir. Yolda göz qabağında dəyişdi, deyir. Bir dənə, o, mən, indi bu arif adam da bilir, deyir, ona çay verməyin bərəkətidir. Olur bu belə məqamlar. Birinin əlindən tutub qaldırırsan, təkcə maddi mənada yox. Həm maddi, həm mənəvi. Adam var fikri çaşıb, görürsən ki, bir tükdən asıldı imanı. Bir kəlmə ilə görürsən ki, əlindən tutursan onu, o zülmətdən çıxardırsan. Belə məqamlarda Allahın o cazibəsi insanın halına şamil ola bilir. Bəzi insanlar var ya, belə napak görünürlər. Amma nəsə bir nur var, Allah xoş onların halına. Bir quldur adam vardı, qoçu bir adam. Vurub dağıdan adamlardan biri. Günahla məşhur olan adamlardan biri. Yaxında onun barəsində mən gördüm, yazmışdılar. Çox danışıblar onun barəsində. Pisliklərlə tanınmış adam idi. Yazırlar ki, iki yaxşı xüsusiyyəti var idi. Bir nə qədər də günahkar olsa, İmam Hüseyn qapısından əl çəkmirdi. Məhərrəm gələndə axır İmam Hüseyn əzasında iştirak edirdi. Əlaqəsini İmam Hüseynlə kəsməmişdi. Nə qədər günahı da olsaydı. İkincisi, bunda mərdlik var idi. Adamda mərdlik yaxşı şeydi. Adam günahkar olar, namərd olmaz. Adam mərd adamdırsa, inanın ki, mən öz şəxsi qənaətimi deyim sizə ki, mərd adamlar bəlkə qorxuram deyəm 100%, 99% axırda Allah əllərindən tutur. Nə günahın sahibi olurlarsa olsunlar, mərdliyi saxlaya bilibsə, ruhunda mərdlik, kişilik varsa, o onun əlindən tutacaq, mütləq tutacaq. Kişilik qadına da aiddir, mərdlik sözü artıq bir cinsiyyət mənasında işlənmir. Yəni, ruhiyyəsi var da, cavan mərddir, con mərddir, mərddir və bu xüsusiyyət var insanda. Adətən aqibətləri yaxşı olur. Günah deyiləsə Allah əlindən tutur. Deyir, bu günahkar idi, amma bir cavan gəlib deyərdi ki, məsələn, mənə ev lazımdır, deyirdi, deyən burada gedərdi, bazarda dükanları gəzərdi, onun üçün pul yığıb gəlib onun işini həll edirlər. Özü üçün bir adam ağız açmazdı, heç vaxt görməzdi. Belə bir ruhiyyəsi var idi. Yolla keçir, görür bir seyid oturub. Seyidlər qabaq yaşıl bir şey bağlayardılar, ya yaşıl şarf taxardılar, ya bellərini yaşıl bağlayardılar. Bilərdilər bu seyiddir. Deyir, bir seyid oturub görür qəmlidir, bu da yolla keçir. Onun hələ pis vaxtlarıdır, günahkar vaxtlarıdır. Deyir, ay Peyğəmbər balası, ay seyid, nə üçün burada oturmuşsan qəmlisən, deyir. Kirayəmin vaxtıdır, tapa bilmədim, verə bilmədim. Bəs məni qovub ev sahibi, əşyalarım da töküb küsəyə. Deyir, dayanır, yanında da adamlarla gəzirdi, hörmətli adamlar olur, yanında da mütləq kimlərsə var. Deyir ki, dayan burada, yandakına deyir, ged maşın gətirin. Maşını götürüb gəlirlər, bunun bütün o yüklərini yığırlar maşına. Seyidə deyir ki, sənədlərini gətir. Başa düşmür nə olub? Gedir sənədini gətirir, götürür seyidi aparır. Bir evi keçirdir onun adına. Keçirdir adına, gəlir ev təzə tikilib, seyidə evin sənədini verir. Açarını verəndə deyir, bu ev özüm üçün tikmişdim. Heç bir gün yaşamamışam burada. Bu evi sənə verirəm, açarı verəndə əlindən tutur, deyir ki, sən də anan Zəhradan xahiş elə, o tərəfdə mənə bir ev hədiyə eləsin. Bunu günahkar olan vaxtında bu ruhiyyəyə sahibdir. Belə adama Allah qəribə bir Allahın cazibəsi olur. Sonra nə olur? Sonra bu şəhid olur. Təbii ki, şəhid olur. Şəhadət zirvəsinə çatır və izzətlə dünyadan köçür. İzzətlə dünyadan köçür. Və belə bir məqama çatır. Görürsən ki, hansısa bir xüsusiyyətdə Allahın o işığı bərq vurur, qəlbini aparır. Allah əlindən tutur, aparır. Bəzi insanlar var ki, onlardan gözləntisi yoxdur.
Keçmişdə sizə danışmışam, müfəzzəl İmam Sadiqin səhabəsidir. Bir dəstə avara sayılan adamlarla oturub durur. Bu imam sahabəsidir. Məsələn, şəhərdə avara kimi tanınan adamlarla oturub durur. Obru sahabələr deyir, ayıbdır, sən İmam Sadiqin sahabəsisən, bunlarla niyə oturub durursan, bunlar sənin tayın tuşun deyil, yaxşı deyil, bu qulaq asmır. Qulaq asmır, axır Zürarə kimi sahabələr buna irad tutur, yəni irad tutanlar da balaca adamlar deyil. Axır görürlər, xeyir yoxdur, gedirlər İmam Sadiqə şikayət edirlər ki, müfəzzəl abrımızı aparır, gedir avar-ovar adamlarla oturub durur, yaxşı deyil. İmam məktub yazır, möhürləyir, deyir, aparın, verin müfəzzələ bunu. Bunlar da sevinə-sevinə gələcək, imam indi danlayacaq bunu. Verirlər ki, gələ, getdi İmam Sadiqə dedi, bu da məktub, aç oxu. Açır, baxır, görür ki, İmam Sadiq deyir ki, mənə filan qədər pul lazımdır. Və salamu aleykum və rəhmətullah. Göstərir məktubu gətirənlərə, deyir, imama pul lazımdır, neyiniyək? Deyir, bu boyda rəqəmi biz yığanmərik, oturaq müzakirə eləyək, görək neyinirik, necə eləyək. Deyir, oturun bizdə elə qonaq gəlmişsiniz, oturun, gün orta yeməyini yiyin, mən gəlirəm. Bunlar gün orta evdəkilərə tapışır, gün orta yeməyini yiyib, qutarmamış, bu gəlir, gəlir, həmin pul gətirir. Yazırlar 2000 dinar, 10.000 dirhəm pulla gəlir. Qoyur qabaqlarına, deyir, hazırdır pul. Deyirlər, hardan tapdın, deyir ki, o bəyənmədi üz adamlar. Getdim onlara, dedim ki, İmam Sadiqə pul lazımdır. Dedilər, canımız qurban İmam Sadiqə. Siz burada hələ iclas eləyəcəkdiniz, siz şeyxlər, möminlər filan, onlar baxmayın ki, demirəm, indi hər adam kimlə oturub durmağına belə bəraət qazandırsın. Bu bilir, adam tanıyandır ki, içi təmizdir. İndi hidayət bir gündə olmur, bir də görərsən, elə bu hərəkəti ilə hidayət olar. İnsanlara da çox da zahirlə qiymət verməyin. Bilmək olmur bəzən. Bilmək olmur bəzən. Düz deyə bu sözdən çox su istifadə edirlər. Min dənə hoqqa çıxardır, min deyir, zahirlə deyil. Zahirin rolu var, amma bəzən sirrər var ürəklərdə ki, biz ondan agah deyilik. Allah görsən bu cür insanları çəkir, hidayət eləyir.